Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Yeni doğulan uşağa 3 yaşa dək müavinət ödənilir. Bunun məbləği körpənin yaş yarımına dək 44 manat, yaş yarımının 3 yaşa dək isə 28 manat təşkil edir. Bu qayda işlənməyən şəxslərə şamil edilmir. Bakuviz xəbər verir ki, bu haqda Dövlət Sosial Müdafiə Fondunun mətbuat katibi Rəşad Mehdili Xəzər TV-yə müsahibəsi zamanı bildirib. Onun sözlərinə görə bu müavinət çalışan şəxslərin qismən ödənişli sosial məzuniyyətdə olduqları dövrdə verilir. Bunun üçün işləyən şəxs qismən ödənişli məzuniyyətə çıxan zaman çalışdığı müəssisəyə müraciət etməlidir.